لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Xüsusi insanlar qrupunun vəzifəsi. İşlənilməsi lazım olan digər məsələ bunu hər dövrün vəziyyəti ilə tətbiq etməkdir. Təkcə bizim dövrümüzlə yox, hər bir zamanla. Bəlli olmalıdır ki, hər bir zamanda öz vəzifələrini yerinə yetirmək üçün xüsusi insanlar qrupu nə etməlidir? Dünya əsiri olmasınlar. Yalnız bir cümlədir. Necə yəni, dünya əsiri olmasınlar? Bunun misalları və nümunələri nədir? Mənim əzizlərim, Allah yolunda hərəkatın həmişə müxalifləri var. Bu xüsusi insanlardan biri yaxşı bir iş görmək istəsə, lazım olan işi yerinə yetirmək istəsə, xüsusi insanların özlərindən olan 4 nəfərin peyda olub, cənab, işin gücün yoxdur, məyər dəlisən, məyər arvad uşağın yoxdur, nə üçün bu işlərlə məşğul olursan, demələri mümkündür. Necə ki, mübarizə dövründə deyirdilər. Lakin o bir nəfər dayanmalıdır. Xüsusi insanların mücahidliyi üçün lazım olan məsələlərdən biri budur ki, sözlərin və məzəmmətlərin qarşısında dayansın. Günahlandırırlar, əleyhinə danışırlar, ittiham edirlər. Problem yoxdur. Cəmiyyətdə xüsusi insanların digər sınağı. Allaha şükür eləyirik ki, bizdə çox yaxşı seçkilər keçirildi. Xalq iştirak etdi və Allaha həmd olsun ki, yaxşı deputatlar seçdilər. Hökumət, Daxili İşlər Nazirliyi, Prezident, Nəzarət Şurası hamı Allahın lütfi ilə fəaliyyət göstərdi və seçkilər lazımi səviyyədə baş tutdu. 4 nəfər bəsici, Keşikçilər Korpusunun könüllüləri ölkənin harasındasa Tehranda yaxud filan şəhərdə 2 kəlmə söz danışıb deyə hay-küy salırlar ki, cənab keşikçilər korpusu seçkilərə qoşuldu, cənab filan oldu. Bu sözlər nədir? Hanı? Nə zaman? Bəli, belədir. Addım atıb hərəkət etmək istəyən kimi mütləq düşmən tapılır. Növ bə növ düşmənlər var. Bəziləri dostlar, düşmən də deyirlər. Öz cəbhəmizdəndilər, lakin anlamırlar, ayırd eləmirlər. Buna görə də şübhə yaradırlar. Əlbəttə, imamın buyurduğu kimi, keşikçilər korpusu, ordu və silahlı qüvvələr siyasətə müdaxilə etməməlidirlər. Lakin imamın sözünün mənası bu deyil ki, əzəmətli bəsic qüvvəsinin seçkilər kimi əzəmətli hadisədə layiqli və münasib hərəkət etməyə haqqı yoxdur. Nə üçün məsələləri bir-birinə qarışdırırlar? Korpus üzvləri də digər insanlar kimi hər bir işdə ağıllı şəkildə davranmalıdırlar. Sözsüz ki, imamın buyurduğu mənada siyasətə qarışmamaq öz qüvvəsində qalır. Kimsə indi siyasətin dəyişdiyini güman eləməsin. Yəni, imam öz dövründə buyurdu ki, siyasətə qarışmayın. Amma indi deyirik ki, siyasətə qarışın. Xeyr, İmamın buyurduğu yerindədir. Lakin nümunəsi bunlar deyil, misalı bunlar deyil. Dəyər adamları, mömin gənclər, ölkənin ən yaxşı gəncləri seçki məsələsində hərəkət etsinlər, işləsinlər, seçki qutularına getsinlər, nəzarət etsinlər, digərlərinin qanun pozuntularına mane olsunlar. Bunlar qanunsuz işlər deyil. Məqsəd budur ki, siz hər hansı bir hərəkət etsəniz, yaxud xüsusi insanlar hər hansı bir sahədə bir hərəkət etsələr, son hərəkət gələcəkdə baş verməsi mümkün olan böyük və əzəmətli işarə nisbətən kiçik məsələdir. Nə üçün deyib, irad bildirən şəxslər olacaq. Allaha şükür eləyirik ki, bugün ölkəmiz Allah yolunda mücahidlik ölkəsidir, cihad ölkəsidir, fədakarlıq ölkəsidir, dəyərlər ölkəsidir. Ölkə məmurları, ölkənin böyükləri, böyük alimlər, natiqlər, təbliğatçılar, hətta bir çox sahələrdə universitetlər və digər mərkəzlər İslamın xidmətində, inqilabın xidmətində, dəyərlərin xidmətində hərəkət edirlər.
silahlı qüvvələr də bəllidir ki, dəyərlərin təzahürüdürlər. Keşikçilər korpusunun bu parlaq keçmişli qüvvələrin, belə diviziyaların vəziyyəti bəllidir. Bunlar nə qədər zəhmət çəkdilər, nə qədər dəyər yaratdılar. İndi də dəyər istəyindədilər. Son söz. Dinlədiyiniz Məhərrəm günləri münasibəti ilə demək istədiyimizin xülasəsi idi. Qeydlərimiz çox müxtəsər idi. Baxmayaraq ki, zaman bu qədər uzandı. Tez-tez bizə tövsiyə edirlər ki, çıxışlarınızı qısaldın, yorulmayın. Əslində, sonra digər işləri görə bilmək üçün mən də özümü yormamağı məsləhət bilirəm. Lakin, insan sizin kimi bir toplumla oturduqda nitqə açılır və yorğunluq hiss etmir. Ümidvarıq, Allah sizin hamınızı müvəffəq eləsin. Allah imamın ruhunu peyğəmbər və övliyalarla birgə qərar versin. Allah, İran xalqının qarşısında qoyulmuş bu aydın yolu öz yardımı ilə bu xalqın həmişəlik yolu etsin. Allah bizi inqilabın xidmətində, İslamın xidmətində və İslam dəyərlərinin xidmətində yaşadıb, bu yolda da öldürsün. İlahi, bizi dünyadan öz yolunda şəhadətlə apar. Bizim şəhidlərimizin məqamını günbəgün ucald. Bizim əzizlərimizə öz tərəfindən çoxlu əcr və savab ver. Onlara tam sağlamlıq əta et. İlahi, bu yolda zəhmət çəkmiş, uzun müddət əsirlikdə qalıb azad olmuş, yaxud hələ də azad olmamış, yaxud itkin düşmüş və heç kəsin xəbərdar olmadığı şəxslərin hamısının savabını öz uca divarlarında yaz. Onların ailələrinə savab və dözüm bəxş et. İtkin düşənləri və əsirləri tezliklə azad et. Müsəlmanların işlərini yoluna qoy. Müsəlmanların istədiklərini ver. İslam ölkələrini əcnəbilərin, Amerikanın caynağından xilas et. İslam ölkələrinin başçılarını qəflət yuxusundan oyat və ehtiraslar bataqlığından çıxart. İlahi, Məhəmməd və Ali Məhəmməd hörmətinə Amerikanı və hegemonların digər əlaltılarını və mərkəzlərini sənin iqtidarına və izzətinə layiqli şəkildə məhv və məqlub et. Onların üzərində qələbə həzzini İran xalqına daddır. Sovetləri devirdiyin kimi hegemonluğun digər qütblərini də məhv et. İlahi, öz rəhmət və bərəkətini bu yolda yaşayıb, bu yolda sənin görüşünə gələn şəxslərə şamil et. Görülən işləri və fəaliyyətləri lütf və mərhəmətinlə qəbul buyur. Sağ olun.